Gözüm həmin gözdə, üzüm həminiz. Amma o əvvəlki adam deyiləm. Baxışım o baxış, sözüm həmin söz. Amma o əvvəlki adam deyiləm. Yenə səni gəzir o kör gözlərin. Yenə yada düşür ötən günlərin. Yenə səninlədir düşüncələrim, amma o əvvəlki adam deyiləm. Səsim əvvəlki səs, nəfəs o nəfəs. Səni arzulayan həvəs o həvəs, bəlkə də qəlbimdən izin silinməz. Amma o əvvəlki adam deyiləm. Mən əvvəl pir kimi gəlmişdim sənə. Sənsə səhvlərinlə küfr etdin mənə. Söz yox ki, xəyalən bağlıyam yenə. Amma o əvvəlki adam deyiləm. Əvvəlki adamı axtarma daha. Təkrar səhvlər edib, batma günaha. Doğrudur, dözmürəm hicrana, aha. Amma o əvvəlki adam deyiləm.